Salam, hər vaxtınız xeyir. Bugün Ağdam 20 Salih Məktəbində Novruz bayramı sevinci var. Hamının bayramını təbrik edirəm. Bir saz gəlir, bir saz gəlir. Bayramınız mübarək. Niyə qoy? Novruz bayramının gəlişi, bayramın gəlişi bütün ailələrə. Amin. Sözlərini deyə bilərsən. Novruz bayramınız mübarək. Ağdam 20 Salih Məktəbində Novruz bayramı kənliyinə yekun verir. Sağ olun, inşallah növbəti illərdə görüşənə dək. Sağ olun. Sağ olun, kamera. Sağ olun, sağ olun. Əsərin qəhrəmanı. Bayramı bayramı. Ağdam bayramı.